28 yıl sonra meyitirden keçen istifa. Sosial şəbəkələrdə Cəbrayıla 28 ildən sonra ilk dəfə qatarın getməsi ilə bağlı görüntülər yayılıb. Görüntülərin rayonun Mehdili kəndi ərazisində çəkildiyi, bu istiqamətdə yük qatarlarının fəaliyyətə başladığı iddia olunur. Yayılan görüntülərlə bağlı Azərbaycan Dəmir Yolları Qapalı Səhmdar Cəmiyyətindən bildirildi ki, bu istiqamətdə qatarlar hazırda Horadiz stansiyasına qədər hərəkət edirlər. Video Horadiz Ağbənd Dəmir Yolunun tikintisi və layihələndirməsi işləri ilə əlaqədar iş prosesi zamanı qeydə alınıb. Görüntüdəki qatar təsərrüfat qatarıdır. Xatırladaq ki, fevralın 14-də Prezident İlham Əliyev Horadiz-Zəngilan-Ağbənd dəmir yolunun təməlini qoyub. Bu dəmir yolunun işə düşməsindən sonra Naxçıvan Azərbaycanın qərb bölgəsinə dəmir yolu xətti ilə birləşəcək.